Thank you very much for having me. Bizə müsahibə verdiyiniz üçün təşəkkür edirəm. Əvvəlcə belə başlamaq istəyirəm ki, BMT-nin iqlim dəyişiklikləri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 29-cu sessiyası, yəni COP29 bu il Azərbaycanda keçiriləcək. Bununla bağlı qərar COP28-in ötən il Dubayda keçirilmiş plenar iclasında qəbul olunub. Bu seçimi necə qiymətləndirirsiniz və COP29-dan gözləntiləriniz nələrdir? What's your expectations from the COP29? Well, first of all, thanks very much for coming. Very nice to meet you. Biz Azərbaycan COP29-a ev sahibliyi etmək üçün aparılan seçim prosesini dəstəklədik və hazırda COP komandası ilə işləməyi səbirsizliklə gözləyirik. Mən artıq onlarla işləməyə başlamışam. Gözləntilərə gəldikdə bunu 4 hissəyə bölmək istərdim. Birincisi, Dubayda keçirilmiş sonuncu COP tədbirinin əldə etdiyi nəticələr çox güclü oldu. Bu, Paris sazişi əsasında qlobal anbar yaradıldı və bu istiləşmə ilə bağlı 1.5 dərəcə məhdudlaşdırmanı əlçatan məsafədə saxlamaq və iqlim təsirlərinə davamlılığı və uyğunlaşmanı təşviq etmək üçün bir növ yol xəritəsi kimi nəzərdən keçirildi. Beləliklə, COP29 üçün ən vacib məsələlərdən biri bu qərarın icrası ilə bağlı tempi qüvvədə saxlamaqdır. Biz Dubayda əldə olunmuş qərarın masa üzərində qalmasını istəmirik. Bu istiqamətdə addımlar COP çərçivəsində razılaşdırılmış bəzi qərarlarla bağlı yan təşəbbüs və tədbirlərin keçirilməsi şəklində atıla bilər. Bu, birinci gözləntimizdir. İkinci vacib məsələ isə COP29-da iqlim dəyişikliyi ilə mübarizədə maliyyə üzrə qərar qəbul edilməsinin nəzərdə tutulmasıdır. İndiyədək 100 milyard dollar məbləğində maliyyə toplanmasına dair hədəf mövcud idi və bu hədəfə əsasən inkişaf etmiş ölkələr 2020-ci ildən başlayaraq hər il bu maliyyəni toplamaqla inkişaf etməkdə olan ölkələrə dəstək barədə razılıq vermişdilər. Bu hədəf 2024-cü ildən sonra başa çatır. Yəni razılaşma 2024-cü ilə kimi idi və bu o deməkdir ki, 2025-ci ildən etibarən hansı addımlar atılacağına dair bu il qərar vermək lazımdır. Beləliklə COP-da həll edilməsi vacib olan məsələlərdən biri yeni kollektiv kəmiyyət məqsədi adlandırdığımız yeni hədəfin müəyyənləşdirilməsidir. Üçüncü gözləntimiz milli səviyyədə müəyyən edilmiş töhfələr bağlıdır. Milli səviyyədə müəyyən edilmiş töhfələr Paris sazişinin onurğa sütunudur. Burada tərəflər istixana qaz emissiyalarının azaldılması ilə bağlı öhdəliklərinin nədən ibarət olmasına dair qərar verirlər. Milli səviyyədə müəyyən edilmiş töhfələrin növbəti yığımı gələn ilin fevralına dəkdir. Yəni bir ildən az vaxt qalıb və bu Azərbaycanın COP-a sədrlik etməsindən qısa müddət sonradır. Beləliklə, Bakıda ən vacib məsələlərdən biri odur ki, iddialı milli səviyyədə müəyyən edilmiş töhfələr paketinin əldə olunmasının əsası qoyulsun. Azərbaycan artıq 1.5 dərəcə Selsi ilə məhdudlaşdırmaya uyğunlaşdırılacaq güclü milli səviyyədə müəyyən edilmiş töhfələr müəyyənləşdirəcəyini elan edib. Düşünürük ki, COP29-a sədrlik edən Azərbaycanın bu addımı digər ölkələr üçün çox yaxşı nümunə olacaq. Sonuncu, dördüncü gözləntimiz 2 illik şəffaflıq hesabatları ilə bağlıdır. Bu deməkdir ki, Paris sazişinə əsasən bütün tərəflər istixana qaz emissiyalarına dair hesabatların təqdim edilməsi üçün çox güclü şəffaflıq sisteminin qurulmasına dair razılığa gəliblər. Buraya həmçinin milli səviyyədə müəyyən edilmiş töhfələrin icrası və emissiya öhdəlikləri ilə bağlı hesabat da daxildir. İlk hesabat bu il dekabrın 31-nə dək hazır olmalıdır. Beləliklə, Azərbaycan sədr ölkə kimi mümkün qədər çox ölkəni hesabatla bağlı müəyyənləşdirilmiş son tarixə əməl etmələri üçün çalışır. Səhv etmirəmsə, mayın ortalarında Bakıda bununla bağlı seminar keçirilməlidir. Bununla yanaşı düşünürəm ki, biz Azərbaycanla birlikdə Afrika qitəsi üçün müəyyən işlər görməyə çalışacağıq. Bilirsiniz ki, bu ölkələrin potensialının artırılması üçün çox köməyə ehtiyacları var. Bütün hallarda dördüncü gözləntimiz odur ki, COP29 daha çox ölkənin hesabatla bağlı müəyyənləşdirilmiş son tarixə əməl etməsində böyük rol oynayacaq. Provide the momentum for many parties to meet the deadline. And in February, President Aliyev met in Munich with the. Bu ilin fevralında Münxendə Azərbaycan prezidenti İlham Əliyevlə Amerika Birləşmiş Ştatları prezidentinin iqlim məsələləri üzrə xüsusi elçisi John Kerry arasında görüş oldu. Amerika Birləşmiş Ştatları dövlət katibinin enerji ehtiyatları üzrə köməkçisi Jeffrey Piat bəyan edib ki, Birləşmiş Ştatlar Azərbaycanın COP29-a sədrliyini çox güclü şəkildə dəstəkləyir. COP29 mövzusuna aprelin 3-də Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edərək də toxunub. Ümumilikdə COP29-un təşkili ilə bağlı Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında hansı istiqamətlərdə təmaslar var və nə kimi əməkdaşlıq addımları atılır? How do you characterize the cooperation between two countries in this direction? I mean, well, I think it's been very positive. First of all, we welcomed the presidency that was announced for COP29.
Düşünürəm ki, bunlar çox müsbət addımlardır. İlk növbədə biz COP29-la bağlı Azərbaycanın sədrliyini alqışladıq. Biz demək olar ki, hazırda komanda ilə bütün səviyyələrdə işləyirik. Qeyd etdim ki, Azərbaycan çox güclü komandaya malikdir. Bu ilin əvvəlində biz Bakıda olduq, bir sıra nazirlərlə. O cümlədən COP29-un prezidenti ilə müxtəlif görüşlər keçirdik və COP29-da müzakirə olunacaq məsələlər, o cümlədən COP-un nəticələrini sürətləndirə biləcək yan təşəbbüslər və tədbirlər barədə fikir mübadiləsi apardıq. Ötən həftə Azərbaycanın COP komandası Dünya Bankının keçirdiyi görüşlər çərçivəsində Vaşinqtonda səfərdə oldu. Biz komanda ilə təkrar görüşdük və bu həftə Berlində bir araya gələcəyik. Yəni həm COP prezidenti, həm baş danışıqçı, həm də komanda ilə müxtəlif səviyyələrdə təmaslar gerçəkləşir. Many, many interactions at all kinds of levels, both with the COP president and with the chief negotiator and his team. COP çərçivəsində Azərbaycanın sədrliyi iqlim maliyyələşməsi mövzusuna həsr olunub. Bu mövzu COP-un gündəliyində duran ən vacib məsələlərdən biridir. İqlim maliyyələşməsinin qarşısına duran əsas problemlər nədir? COP29 və Azərbaycan bu məsələlərin həllinə necə töhfə verə bilər? Yeah, well, you're right that climate finance is sort of a core issue this year. Obviously not the only issue, but one of the main. Doğrudur, iqlim maliyyələşməsi bu ilki COP-un əsas mövzusudur, lakin yeganə mövzusu deyil. Paris sazişinə baxdıqda görürük ki, hədəflər temperatur artımının təhlükəsiz temperatura qədər məhdudlaşdırılmasını, iqlimin təsirlərinə dözümlüyü və uyğunlaşmanı təbliğ etməkdir. Bunlar ambisiyalı hədəflərdir. Aydındır ki, bunların həlli çox maliyyə tələb edir. Bugünədək beynəlxalq danışıqlar daha çox 100 milyard dollarlıq hədəfə köklənmişdi. Təbii ki, bu çox vacib hədəfdir və biz bu hədəfin davamı barədə razılığa gələcəyik. Lakin biz daha böyük çərçivədə də baxmalıyıq, çünki 100 milyard dollar iqlim böhranını həll etmək üçün kifayət deyil. Ona görə də biz istər özəl sektor, istər ölkələr daxilində yerli investisiya, istər çoxtərəfli inkişaf bankları, istərsə də davamlı donor ölkələr və onların dəstəyi olsun, bütün növ maliyyə mənbələrini nəzərdən keçirməliyik. Ona görə də düşünürəm ki, biz 2024-cü ilə yalnız dar mənada yeni dəstək hədəflərini müəyyən etmək kimi deyil, daha geniş baxmalıyıq. Bilirsiniz ki, bəzən söhbət milyardlardan deyil, trilyonlardan gedir. You know, what sometimes people refer to as the trillions, not just the billions. And in general, how do you... Ümumiyyətlə, Amerika Birləşmiş Ştatları Azərbaycanın yaşıl iqtisadiyyatına keçid istiqamətində atdığı addımları necə dəyərləndirir və bu istiqamətdə iki ölkə arasında hansısa əməkdaşlıq planları var? İqlim hədəflərinin uzaqlaşdırılması istiqamətində tərəflər arasında nə kimi dialoq mövcuddur? Reconciliation of the climate goals. Yeah, well... We are aware of some of the plans that Azerbaijan has with respect to the green energy. Biz Azərbaycanın yaşıl enerji iqtisadiyyatına keçidlə bağlı bəzi planları barədə məlumatlıyıq. Onların bəziləri Xəzər dənizi və külək enerjisi ilə bağlıdır. Biz Azərbaycanla əməkdaşlıq planları və imkanları barədə daha çox müzakirələr aparmaqda maraqlıyıq. Buraya təkcə Xəzər dənizində külək enerjisi deyil, ümumilikdə külək enerjisi, günəş enerjisi məsələləri daxildir. Hesab edirəm ki, Azərbaycanda bərpa olunan enerji ilə bağlı çoxsaylı imkan və potensial mövcuddur. Bu, Amerika Birləşmiş Ştatlarının marağında olan və COP29-a gedən yolda araşdırmaq istədiyimiz sahədir. It's an exciting area for the US and it's one that we really want to delve into on the road to COP29. And there is also a project green. Bilirsiniz ki, Xəzər dənizinin külək potensialı əsasında Azərbaycan, Gürcüstan, Rumıniya və Macaristanı əhatə edən yaşıl enerji dəhlizi layihəsi mövcuddur. Amerika Birləşmiş Ştatları ilə bu enerji dəhlizi üzrə nə kimi əməkdaşlıq imkanları ola bilər? I would say we're excited and interested. Bu layihə haqqında daha çox məlumat əldə etmək üçün həvəsli və maraqlı olduğumuzu söyləyə bilərik. Layihə barədə cəlb edici nələrsə eşitmişik və daha çox öyrənmək istəyirik. Əlbəttə bu sahədə əməkdaşlığa müəyyən maraq ola bilər. And my last question, you know, Azerbaijan every year Azerbaijan hosts the Southern Gas Corridor. Azərbaycan hər il Cənubi Qaz Dəhlizi üzrə Məşvərə Şurasının iclasına ev sahibliyi edir. Artıq 2 ildir ki, paralel olaraq Bakıda Yaşıl Enerji Məşvərət Şurası nazirlərinin iclası da keçirilir. Bu iclasın keçirilməsinin qlobal miqyasda yaşıl enerjiyə keçidin təşviq olunmasında rolunu necə görürsünüz? Change problem, I mean, in the world. Yeah, well, we've heard about it. I think
Bəli, biz bu barədə məlumatlıyıq. Bu Azərbaycan və Avropa İttifaqının keçirdiyi tədbirdir. Biz tədbirdə prosesin inkişafını izləmişik. Belə bir tədbirin olmasından məmnunuq. Düşünürəm ki, bu görüşün özü və verilən bəyanatlar baxımından çox vaxtında təşkil olunmuş tədbirdir. Yəni mədən yanacaqlarından imtinaya dair Dubay razılaşmasının olmasını və növbəti milli səviyyədə müəyyən edilmiş töhfələr yığımının yaxınlaşdığını nəzərə alsaq, deyə bilərik ki, bərpa olunan enerji ilə bağlı istənilən növ əməkdaşlıq bizi sevindirir. You know, in the direction of sort of renewable energy is one that we're, you know, pleased to hear about. And also bildiyimə görə sizin etnik olaraq regionla bağlılığınız var. Bu barədə daha detallı məlumat verməyinizi istərdim. Detailed. Yeah. Well, I was so thrilled to get to go to Azerbaijan finally after my, you know, entire life. Nəhayət, bu il ilk dəfə Azərbaycana getdiyim üçün çox sevinirdim, çünki atam İranlıdır. Mən həmişə bilirdim ki, onun anasının qızlıq soyadı Naxçıvandır. Lakin çox sonralar bildim ki, Naxçıvan Azərbaycan daxilində muxtar respublikadır. Yeni 70 yaşlarımdan bunu biləndə hər zaman beynimdə Azərbaycana və xüsusilə Naxçıvana getmək fikri var idi. Bakıda olanda da Naxçıvan adlı restorana getdik və orada milli yeməkləri yedim. Amma COVID-dan sonra Naxçıvana getməyi və ailəmin bir hissəsi olan bu şəhərlə tanış olmağı düşünürəm. And are you going to make any research about? İndiyədək bu barədə hansı araşdırma aparmısınızmı? For example, we took Azerbaijan. Yeah, well, absolutely. I've already been looking into it. I know that my grandmother's family was full of generals. Əlbəttə, mən artıq bunu araşdırmışam. Bildiyimə görə, nənəmin ailəsində hər kəs general olub. Onlardan biri 2-ci Dünya müharibəsi zamanı İranda nazir vəzifəsində çalışıb. Lakin onların harada doğulduğunu dəqiq olaraq bilmirəm. Fikrimcə, onlar Təbrizdə doğulublar, amma buna əmin deyiləm. Bunu araşdırmaq üçün axtarışlar aparıram. You know, where were they born? Okay, thank you very much. Təşəkkür edirəm. Thank you so much.